Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 8-i olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Ermənistan planlı şəkildə təxribat törədib. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov, ATƏT-in fəaliyyətdə olan sədri Şimali Makedoniyalı həmkarı Buyar Osmani ilə keçirdiyi bir birgə mətbuat konferansında deyib. Nazir bildirib ki, hadisə ilə bağlı təhlillər davam etdirilir. Ermənistan xüsusi təyinatlı korpusun komandanının və onun mavininin orada olması bu o deməkdir ki, həmin o təhriki addımlar məhz onların iştirakı ilə və onların əmri ilə həyata keçirilmişdir. Yəni bu hansısa yerində olan bir hərbiçinin belə demək olarsa öz fəaliyyəti ola bilməzdi. Yəni ona görə bu bir daha onu göstərir ki, bunun arxasında düşünülmüş hansısa bir plan var idi. Türkiyə və Azərbaycan Avropaya qaz tədarükünə kömək etməyə çalışır. Bunu Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu Bulqaristanda iştirak etdiyi iftar süfrəsində deyib. Nazir qeyd edib ki, bu məqsədlə TANAP-ın ötürmə gücünün 2 qat artırılmasına dair işlər davam etdirilir. Demokrasinin gəlməsində önəmli rol oynamış. Yeri gəlmişkən Türkiyə Prezidenti Recep Tayyip Erdoğan'ın adından Türkiyənin ilk yerli elektrik avtomobili TOK Özbekistan Prezidentinə hədiyə göndərilib. Yeni elektromobilin açarları Özbekistanın dövlət başçısına Türkiyənin Sənaye və Texnologiya Naziri Mustafa Varank tərəfindən təqdim olunub. Xatırladaq ki, bu avtomobil ilk olaraq Azərbaycan Prezidenti İlham Əliyevə göndərilib. Davam edirik. Rusiyanın dondurulmuş aktivləri Ukraynanın bərpası üçün istifadə edilməlidir. Bu sözləri Ukrayna Prezidenti Vladimir Zelenski Beynəlxalq Valyuta Fondu və Dünya Bankının birgə iclasında çıxışında deyib. Toplantıya video konferans vasitəsilə qoşulan Prezident müraciətində bu addımın dünya miqyasında əsl sülh təcəssümünə çevriləcəyini və Rusiyaya dərs verəcəyini bildirib. Zelenski həmçinin ölkəsinin bərpası üçün lazım olan 14 milyard ABŞ dolları həcmində yardımı nəzərdə tutan proqramın təsdiqinin tezləşdirilməsini xahiş edib. Bu arada Ukraynanın baş naziri Denis Şmigal Birləşmiş Ştatların müdafiə naziri Lloyd Austinlə görüşündə ölkəsinin daha çox hərbi dəstəyə ehtiyac duyduğunu və buna görə F-15 və F-16 qırıcılarının Ukraynaya çatdırılmasını istəyib. O bildirib ki, daha az itki ilə sürətli qələbəyə nail olmaq üçün Ukraynanın hava hücumundan müdafiə sistemləri ilə təmin edilməsi lazımdır. Birləşmiş Ştatlar müdafiə naziri Lloyd Austin isə öz növbəsində müharibənin nə qədər davam etməsindən asılı olmayan Birləşmiş Ştatların Ukraynaya dəstəyini davam etdirəcəyini qeyd edib. Çilidə tələbələr polisə tabesizliklə bağlı qanunların sərtləşdirilməsinə, Boliviyada isə müəllimlər yeni təhsil proqramına etiraz ediblər. Hər iki aksiya ilə bağlı görüntüləri şərhsiz təqdim edirik. Buzlaqları risk altındadır. Ehtimallara görə 10 il ərzində bu buzlaqlar yoxa çıxa bilər. İspaniyalı alimlərin fikrinə görə isə onların əriməsi yüksək templə gedir. Daha ətraflı sıradakı sujetdə. Təbiətin yaratdığı gözəl mənzərə risk altındadır. Pireney dağlarının buzlaqları iqlim dəyişikliyi fəsadları ilə üz-üzə qalıb. Un recuento que se hizo en 1984
1984-cü ildə Pirenei dağlarında 45 buzlaq var idi. Hal-hazırda 17 ədəd qalıb. Gələn il isə onları artıq buzlaq adlandıra biləcəyimizi yoxlamaq üçün yenidən bura gələcəyik. 2022-ci ilin yayı Pirenei yarımadasında rekord dərəcədə isti olub. Buna görə də buz 5 metrə qədər qalınlığını itirib. Bueno, pues yo creo que no es exagerar decir que estamos ante risk vəziyyətlə üzəyik desəm yalan demiş olmaram. Bu buzlaqlar öz həddinə çatır. Keçən əsrdə, xüsusilə də son 2-3 10 illikdə müşahidə etdiyimiz temperatur yüksəkliyi onlar üçün təhlükəli mühit yaradır. Alimlər xəbərdarlıq edir, buzlaqların əriməsi müxtəlif fəsadlara yol aça bilər. Buzlaqların əriməsi böyük göllərin əmələ gəlməsinə və daşqınlara səbəb ola bilər. Burada belə deyil, çünki buzlaqlar kiçikdir. Bununla belə digər fəsadlar olacaq. Yerli sakinlər burada yaşamağa öyrəşib. Daha bir problem var. Aralıq dənizi buzlaqlarının landşaftı yox olmaq üzrədir. Pirenei dağlarının buzlaqlarını xilas etmək artıq gecdir. İspaniyalı alimlər belə bir qənaətə tədqiqatlar nəticəsində gəlib. Onların fikrinə görə 10 il ərzində bu buzlaqlardan demək olar ki, heç nə qalmayacaq. Mariya İvazova, Şəlalə Şəfiyeva, İTV Xəbər. Bu saatdan da çatdıracağımız xəbərlər bunlar idi. Hələlik.